Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Azərbaycan Milli Mətbuatının yaranmasından 146 il ötür. Ölkədə ilk mətbu orqanı. Əsası Həsən bəy Zərdabi tərəfindən qoyulmuş Əkinçi qəzetinin nəşrə başladığı 22 iyul tarixi 1991-ci ildən Azərbaycanda Milli Mətbuat günü kimi qeyd olunur. Əkinçinin 1875-ci il iyulun 22-sindən 1877-ci ilin sentyabrına dək cəmi 56 sayı işıq üzü görsə də, onun Azərbaycan Milli Mətbuatının təşəkkül tapmasında və inkişafında əvəzsiz rol olub. Əsasən, marifçilik missiyasını üzərinə götürmüş Əkinçi az müddətdə həm ziyalı təbəqə, həm də sadə insanlar arasında çox məşhurlaşıb. Təsadüfi deyil ki, dövrün görkəmli ziyalıları və qələm sahibləri qəzetlə əməkdaşlıq edib, müntəzəm məqalələrlə çıxış ediblər. Lakin, Əkinçinin ömrü uzun sürmüyüb. Çar Rusiyası qəzetin insanları marifləndirməsində, ictimai-siyasi proseslərə daha da yaxından bələd olmasındakı rolundan çəkinməyə başlayıb və sonda qəzetin nəşrini dayandırıb. O vaxtdan müxtəlif tənəzzül və intibah dövrləri keçən Azərbaycan mətbuatı daim cəmiyyətin proseslərə baxışını əks etdirən güzgü rolunu oynayıb. 1998-ci ilin avqustunda senzuranın ləğvi isə Azərbaycanda mətbuatın inkişafına ciddi təkan verdi. Hazırda Respublikada çoxlu sayda müxtəlif qazet və jurnallar nəşr olunur. İnternet qazetçiliyi inkişaf edir. Azərbaycan Konstitusiyasında söz və mətbuat azadlığının təməl prinsip olaraq əksini tapması ölkədə medianın azad və güclü bir cəmiyyət institutu kimi formalaşmasına təkan verib. Sözsüz ki, bütün bu proseslərin əsas iştirakçıları, əldə olunan nəticələrin əsas səbəbkarları Azərbaycan jurnalistləridir. Biz də Kanal 13 olaraq Peşə Bayramını qeyd edən bütün həmkarlarımızı təbrik edir, fəaliyyətlərində uğurlar arzulayırıq. Bugünlərdə Ermənistan Ombudsmanının Milli İnsan Hüquqları İnstitutu qismində BMT-nin İnsan Hüquqları Şurasının 47-ci sesiyasında səsləndirdiyi bəyanata Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva tərəfindən etiraz olunub. Bu barədə Ombudsman aparatından məlumat verilib. Erməni Ombudsmanının beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi ilə Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı həqiqəti əks etdirməyən siyasi sifarişli və qərəzli bəyanatına etiraz olaraq müvəkkil BMT BMT-nin İnsan Hüquqları İnstitutları ilə iş üzrə xüsusi bölməsinə ünvanladığı məktubunda BMT-nin İnsan Hüquqları Şurasında müstəqil Milli İnsan Hüquqları İnstitutu üçün ayrılan tribunadan qərəzli məqsədlər üçün istifadə etməsinə yol verilməməsinin vacibliyini vurguluyub. BMT Baş Assambleyasının Milli İnsan Hüquqları İnstitutlarının statusu ilə bağlı 1993-cü ildə qəbul etdiyi Paris prinsiplərinin universal prinsiplər olmasını və həmin prinsiplərin bu institutların müstəqil və qərəzsiz fəaliyyətini müəyyənləşdirdiyini vurgulayan Azərbaycan Ombudsmanı Ermənistan hökumətinin siyasi propaganda vasitəsinə çevrilən Ermənistan Ombudsman İnstitutunun Paris prinsiplərinə uyğun olmadığını və müstəqil fəaliyyət göstərmədiyini əsas gətirərək bu institutun BMT nəzdində yenidən akreditasiyadan keçirilməsi və statusunun aşağı salınması məsələsini irəli sürüb. Ağır yaralanan və müalicə üçün Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilən 6 qazimiz sağalaraq vətənə geri dönüb. Həmin şəxslər Quliyev Adil Şahbazoğlu, Əliyev Ruslan Mustafaoğlu, Rüstəmli İlkin Elçinoğlu, Əliyev Qismət Nəsiboğlu, Ağaşov Qulu Rövşənoğlu və Vəçhiyev Çingiz Məmmədoğludur. Onların Türkiyədəki müalicə proseduru artıq uğurla yekunlaşıb. Qarşıdakı aylarda müalicə üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Yaşad Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq hazırda daha 62 qazimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdirilir. Yaşad Fondu qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq.
Prezident İlham Əliyev bugün Goranboy, Daşkəsən və Naftalan rayonlarına səfər edib. Səfər çərçivəsində ölkə başçısı Goranboy rayonunda Əlirzalı, Xan Qərvənd, Səfikürd, Tap Qaraqoyunlu avtomobil yolunun açılışında iştirak edib. Dövlətimizin başçısına yolun inşası ilə bağlı görülən işlər barədə məlumat verilib. Bundan əlavə ölkə başçısı Naftalan mərkəzi sanatoriyasının açılış mərasimində də iştirak edib. Bildirilib ki, köhnə avtovağzal binası sökülərək yerində 2014-cü ilin may ayında Naftalan mərkəzi sanatoriyasının inşasına başlanılıb. Sanatoriya kompleksində tikinti işləri 2021-ci ilin yanvar ayında başa çatdırılıb. Ölkə başçısı səfər çərçivəsində Daşkəsən rayonunda yerləşən Azərgold Qapalı Səhmdar Cəmiyyətinin çoxdar inteqre olunmuş regional emal sahəsinin fəaliyyəti ilə də tanış olub. Dövlət başçısına çoxdar qızıl mədənlərində görülən işlər barədə məlumat verilib. Prezident İlham Əliyev Mərəh qızıl mədənində suxurların ilk partlayış prosesini də izləyib. Biz bu ilin sonuna qədər azad edilmiş torpaqlarda həm Qarabağ, həm də Şərqi Zəngəzurda bütün elektrik təsərrüfatını quracaq. Yeni xətlər, ötürücü xətlər, transformatorlar, yarım stansiyalar və elektrik stansiyaları. Ermənilər tərəfindən dağıdılmış 12 su elektrik stansiyasını ki, Kəlbəcər və Laçın rayonlarında onlara 2 həftə möhlət verəndən sonra onları yandırıb dağıtmışdılar. Beləliklə, bu əsas məsələdir. Çünki bu olmasa heç bir inkişafdan söhbət gedə bilməz. Bu barədə Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində danışıb. Bundan sonra Yaşıl Enerji layihəsinin icra ediləcəyini diqqətə çatdıran dövlət başçısı qeyd edib ki, artıq bir xarici şirkət tərəfindən buna maraq göstərilib. 200 megavatlıq günəş elektrik stansiyasının xarici şirkətin vəsaiti hesabına tikintisi ilə bağlı razılığa gəldik. Bu, çox gözəl və önəmli hadisədir. Eyni zamanda başqa şirkətlər üçün də bu bir siqnaldır, deyə prezident vurğulayıb. İndi dünyanın müxtəlif enerji şirkətlərinin öz prioriteti üçün bərpa olunan enerjini təsbit etdiklərini deyən Prezident İlham Əliyev bildirib. Biz onları da dəvət edirik. Gəlsinlər və investisiya qoysunlar. Bizim şaxələndirilmiş enerji şəbəkəmiz var. Bütün qonşu ölkələrlə, Türkiyə, Rusiya, İran və Gürcüstanla yüksək gərginlikli enerji xətlərimiz var. Biz istənilən yerə enerjini ötürə bilərik. Məsələn, İrana indi ixrac edirik. Rusiyaya həm ixrac edirik, həm də idxal edirik. Amma daha çox ixrac edirik. Eyni zamanda Gürcüstana və Türkiyəyə də ixrac edirik, deyə Prezident İlham Əliyev qeyd edib. 22 iyul Milli Mətbuat günündə Prezident İlham Əliyev iki şəhid jurnalistin, Azərtacın əməkdaşı İbrahimov Məhərrəm Əlioğlunun və ASTV-nin operatoru Abuşov Siraj Abuşovlunun ailələrinə mənzillər hədiyə edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev şəhid jurnalistlərin ailələrini ziyarət edərək mənzillərin sənədlərini, həmçinin şəhid ailəsi vəsiqəsini və onlara təyin olunmuş sosial ödənişlərin kartlarını təqdim edib. Nazir bildirib ki, Prezident İlham Əliyevin 14 iyul 2021-ci il tarixli sərəncamı ilə hər iki şəhid jurnalistimiz 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə də təltif edilib. Bugün isə dövlət başçısının tapşırığına əsasən şəhidlərimizin yaşadıqları əraziyə yaxın məsafədə yerləşən yaşayış komplekslərindən mənzillərin sənədləri təqdim edilir. Eyni zamanda Məhərrəm İbrahimov və Siraj Abuşova şəhid statusu verilib və onların ailə üzvlərinə şəhid ailələri üçün nəzərdə tutulan sosial ödənişlər təyin olunub. Şəhid jurnalistlərin ailə üzvləri göstərilən yüksək qayğıya yeni mənzillə təmin edildiklərinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Qeyd edək ki, işğaldan azad olunmuş ərazilərin çəkilişini həyata keçirən Məhərrəm İbrahimov və Siraj Abuşov iyunun 4-də onları aparan nəqliyyat vasitəsinin Kəlbəcər rayonunun susuzluq kəndi ərazisində erməni təxribatı nəticəsində tank əleyhinə minaya düşərək şəhid olublar. Bakı Ağır Cinayətlər Məhkəməsində erməni terrorçu silahlı birləşmənin daha 13 üzvünün məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmailovun sədrliyi ilə baxılan iclasda hökm oxunub. Hökmə əsasən təqsirləndirilən şəxslərin hər biri 6 il azadlıqdan məhrum edilib. Hökmə əsasən təqsirləndirilən şəxslər cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkəcək və cəzalarını çəkdikdən sonra Azərbaycan Respublikası hüdudlarından kənarlaşdırılacaqlar.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 23-də Bakıda və Abşeron yarımadasında mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-27, gündüz 30-35 dərəcə isti, Bakıda gecə 24-26, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 749 mm civə sütunundan 752 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində 27-28 dərəcə isti təşkil edəcək. İyulun 23-ü və 24-ündə Bakı və Abşeron yarımadasında şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə intensiv olacağı, doluşacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 23-28 dərəcə isti olacaq. İyulun 24-ü gündüzə də əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, doluşacağı ehtimalı var. Qərb küləyi ara bir güclənəcək. Çaylarda sululuğun artacağı və bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.